izleyen herkese Allah'ın salamı olsun. Bugün ben sizinle birlikte kofeli keksin hazırlanmasını göstereceğim. Evvelce bir ispaçan sütümüzü gazımızın üzerine elave edirik. Ve bir çay kaşığı tepeleme kofe. Kofeni sütün içerisinde hallederiz. Çok da kaynatmaya ihtiyaç yoktur. İçerisinde hallolmalı kifayet. Bunu koyduk kenarda soğumağa. Lazımdır 4 adet yumurta ve bir dolu istaçan şeker tozu ve bir istaçandan təqribi 3 parmak aşağıda yeni şeker tozu. Kofe acılı olduğu için bu reseptte ben şeker tozundan çok istifadə edirəm. Siz istəsəniz de kofenin acılığını hiss etmək, o zaman istəkan yarım veya da bir istəkan da istifadə edə bilərsiniz. İndi isə bunu yaxşı hazırdır. Köpük balına gəlib. Baxın. İndi isə sütlü kofe hazırlamışdıq. Onu içərisinə əlavə edirik bir istəkan. Və yarı istəkan duruyaq. Hər hansı bir bitki yağını istifadə edə bilərsiniz. Bunları yaxşı-yaxşı qarışdırırıq. Artıq hər tərəfinə qarışdı. İndi isə bir ədəd vanil, bir ədəd isə qabaqma tozu əlavə edirik. Bunları da yaxşı-yaxşı qarışdırırıq. Bu qədər kifayətdir. İndi isə 3 stəkan unumuzu əlavə edirik. Bir, iki ve üç. Bunu da yaxşı-yaxşı qarışdırırıq. Keç qəlbinə tökürük və əvvəlcədən isidilmiş 180-200 dərəcəli sobada bişiririk. Əvvəlcə listimizi yağlayırıq. Onu da qeyd edim ki, mən olduğum yerdə kek qalıbı yoxdur. Onun üçün mən bu cür böyük listdən istifadə edəcəm. Siz amma kek qalıbınız varsa formalı onlarda edə bilərsiniz. Yağı hər tərəfinə yayırıq. Mən kekin hər tərəfini yağladım. Qeyd etdiyim ki, mənim burada kek qabım yoxdur. Onun üçün mən bu cür bir forma düzəltdim özümdən. Bu cürə qapaqları üst-üstə qoyaraq ortasında bir oyuq yaratmaq istədim kek qabına. Ki tam da sadə olmasın. Sizdə də əgər kek qabı yoxdursa bu cür edib. Daha sonra isə faydanı da yağlamalıyıq ki, kekə bulaşmasın. Asanlıqla qopsun düşdükdən sonra. Bu formada ortada oyuq şəkildə bir kek əldə edəcəyik. İndi isə hazırladığımız kek xəmirini bunun üzərinə əlavə edirik. Artıq kek xəmirimizin hər tərəfinə yaydıq listimizi. İndi isə sobaya bişməyə. Artık kekimiz sobadan çıxdı, hazırdır. İndi isə bir bıçaq ilə kənarlarını listdən ayırırıq. Eyni ilə ortadakını da ayırırıq. Daha sonra isə üzərinə şokoladlı glazur əlavə edib servis edirik. İndi isə glazuru hazırlayırıq. Təqribi 2 xörək qaşığı kərə yağı və 1 ədəd bütöv plitka şokoladı əridib glazur hazırlayırıq. Mama,
Yağımız artık tamamıyla əridi. Bu zaman qabaqları içərisinə çəkib qazımızın altını söndürürük. Və qarışdıra-qarışdıra qabaqımızı iki yağda əridirik. Mən artıq qlazurumuz hazır oldu, əridi. Mən bu ortasındakı düzəltdiyimiz folqadan oyuğu çıxardım. İçərisini zövqə görə meyvələrlə bəzədim. İndi isə qlazurumuzu bunun hər tərəfinə tökürük. Həm meyvələrin üzərinə, həm kənarlarına bəzək olaraq, süs olaraq tökürük. Tamamilə də üstünə töküb beləsinə, hər tərəfinə yaya bilərik. Amma mən belə ara-ara olmasını istəyirəm. Onun üçün belə bir təncəl yardımı ilə, köməkliyi ilə ara-ara sərdirəm. Artıq keksimiz hazırdır. Siz də bu cürə hazırlayıb nuş edə bilərsiniz. Məni izlədiyiniz üçün sağ olun, Allah amanında qalın və də göz haqqınızı halal edin.